21 yanvar 2021-ci il tarixində Türkmənistanın paytaxtı Aşqabad şəhərində Azərbaycan Respublikası hökuməti ilə Türkmənistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyatı, işlənməsi və mənimsənilməsi haqqında anlaşma memorandumu imzalanıb. Yatağın dostluq adlandırılması iki ölkə arasında dostluğun, qardaşlığın, qarşılıqlı əlaqələrin həm də tarixi, etnik, dini ənənələrə söykənməsinin barəs nümunəsidir. Türkmənistan və Azərbaycan arasında dostluq yatağının birgə işlənilməsi, istismarı və mənimsəilməsi ilə bağlı imzalanan anlaşma memorandumu düşünürəm ki, Azərbaycan neftqaz sənayesinə, Azərbaycanın neftqaz sənayesində əldə etdiyi növbəti tarixi nailiyyətlərdən biridir. Çünki bilirsiniz, dostluq yatağı ilk dəfə 1989-cu ildə, hələ Sovet dövründə Azərbaycan neftçiləri tərəfindən kəşf edilmişdir. Və bu yataq Azərbaycan tərəfindən Kəpəz, Türmənistan tərəfində isə Sərdar yatağı olaraq adlandırılırdı. Çünki bu yataq e, Sovet dövründə Türmənistan və Azərbaycanın dəniz sərhədlərinin tam ortasında e, yerləşirdi. Ona görə bu yatağın istismarı uzun illər mümkün olmamışdır və bu istiqamətdə Azərbaycan və Türmənistan arasında danışıqlar e, bu dövrə qədər həyata keçirilirdi. Nəticədə yataqdan hasil olunacaq neft və qaz Azərbaycanın mükəmməl və əhatəli infrastrukturu və ixrac kəmərləri vasitəsilə daşınacaq. Bu memorandum neft və qaz ixracatçısı olan Azərbaycanın həm də tranzit ölkə kimi əhəmiyyətini artıracaq. Azərbaycan nöqtəy nazarından dəyərləndirdiyimiz zaman qeyd edim ki, bu yataqda zəngin neft qaz ehtiyatları mövcuddur. Yəni ilkin dəyərləndirmələrə görə burada ən az 50 milyon tondan çox çıxarıla bilən neft ehtiyatları var. Digər tərəfdən də 30 milyard kubmetrdən çox təbii qaz ehtiyatlarının olduğu e, qeyd edilir və qeyd edim ki, Azərbaycanın bu gün əsas strategiyalarından biri, Azərbaycan üçün əsas prioritet istiqamətlərdən biri də e, neft fəaliyyətinin nisbətən stabil saxlanılması, təbii qaz hasilatının isə ciddi bir şəkildə artırılmasıdır. Digər tərəfdən də qeyd etdim ki, bu yataqdan hasil olunacaq neft və qaz e, Azərbaycanın geniş infrastruktur vasitəsilə dünya bazarlarına çıxarıla bilər. Bilirsiniz, e, neft Bakı-Tbilisi-Ceyhan boru kəməri vasitəsilə e, Avropa bazarına, dünya bazarlarına çıxarıla bilər ki, bu da öz növbəsində Bakı-Tbilisi-Ceyhan boru kəmərinin rentabelliliyinin daha da artmasına dəyərlə töhfə verəcəkdir. Sənədin imzalanması Azərbaycanla Türkmənistan arasında energetika və nəqliyyat, kommunikasiya sahələrində əməkdaşlığın yeni mərhələyə qaldırılmasında çox önəmli addımdı. Yəni bir tərəfdən neftin istismar edilməsi Azərbaycanın neft gəlirlərinin artmasına, digər tərəfdən isə tranzit döktəy nəzərdən Azərbaycanın önəmli hublardan birinə, önəmli tranzit mərkəzlərdən birinə çevrilməsinə töhfə verəcəkdir. Digər tərəfdən də Azərbaycanın bu istiqamətdə tranzit gəlirlərinin artmasına e, zəmin yaradacaqdır. Hər iki dövlətə e, xarici valyuta axanının təmini nöqteyə nəzərdən, yeni iş yerlərinin yaradılması, məşğulluğun artırılması ə baxımından düşünürəm ki, əhəmiyyətlidir və ümumilikdə biz bunları nəzərə aldığımızda deyə bilərik ki, bu yatağın istehbari öz növbəsində gələcəkdə həm Azərbaycanı, həm Türkmənistan dövlətinə, digər tərəfdən hər iki dövlətin xalqlarına uzun illər böyük gəlirlər qazandıracaq qeyd edə ki Azərbaycan və Türkmenistan prezidentləri İlham Əliyev və Qurbanqulu Berdiməhəmmədovun video formatda qatıldığı imzalanma mərasimində memorandumu Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov və Türkmenistanın xarici işlər naziri Rəşid Məredov imzlayıblar.